ne yatmışan koca vulkan. Senin neyem? Ayağa dur Azerbaycan. Senin neyem? Senden gayri biz her şeyi bölebildik. Senden gayri biz hamımız ölebildik. Bu Şehriyar harayıdı. Bu Bahtiyar harayıdı. Hani senin tufan yıxan, Gürşad boğan, yurda oğul, oğulların, Qara çoban, dəli domrul oğulların. Çək sinənə, qayaları yamaq elə, Haq yolunu ayağına dolaq elə. Bayrağını Xəzər boyda bayrağ elə, enməzliyə qalmış olan bayrağını. Azərbaycan, Azərbaycan, Azərbaycan bayrağını. Ayağa dur Azərbaycan, bunu bizə zaman deyir. Məzarından baş kaldıran babam deyir. Nər oğlu nər, seninləyəm. Seninləyəm silah tutan, külünç tutan, yaba tutan, kösey tutan nişanlı ər. Seninləyəm. Seninləyəm kız atası. Hanı səsin? Hanı nərəm? Hanı andın? Yoxsa sen de yatmışlara, batmışlara, qeyrətini satmışlara hırdalandın? Gözünü sil, vətən oğlu. Ayağa qal. Küvrə bir yaxşıma. Sərhəddinə bir yaxşıma. Sərhəddinin kəməndinə bir yaxşıma. Dur içindən qorxunu boğ, ölümünlə qalımını ayır belə. Dur içindən qorxağı qov, dur özünü bozqur belə. Bir səsindən min səs dinə, neçə-neçə daşa dönmüş dinməz dinə. Oddan biter, qandan biter eğilmezler. Merdi gitler, merdiyle övünmezler. Torpaq atda, ölümlüye gömülmezler. Azım çoxum, seninleyem. Şirin yuxum, seninleyem. Yıxın məni söz atından, atın məni tank altına, əzin məni xıncım xıncım, kəsmir əgər söz qılıncım, didin məni didim didim, atın məni tank altına, qundaqdakı bir körpəni xilas edim, neçə səni, neçə məni xilas edim. Seninləyəm, sözü qəmli, özü dəmli rəhbər adam, 1918-də vuruşurdu, danışmırdı rəhbər atan, rəhbər atan. Seninləyəm, haqq ədalət, seninləyəm. Seninləyəm milli qürur, milli qeyrət, seninləyəm. Səfir quma, göyər yerdə, it qayada, gizli nifrət, açıq nifrət, seninləyəm.
Oyat bizi ey yaradan. Seninle ya. Ya bilmere yaptır bizi. Ya bilmere oyat bizi. Ya yeniden yarat bizi. Ne yatmışsam koca vulkan seninleyem. Ayağa dur Azerbaycan seninleyem.